6 iyul Tiflisdə 63 kilo çəki dərəcəsində Fərhad Şeydayev Çekyalı Martin Rusnakla qarşılaşdı. İlk raundda qəşəng kombinasiyayla Çekyalını nokdaun salır. Bu fakt da Çekyalı solaxayı qıcıqlandırır və Rocky filmindəki kimi nokdaun əvəzini çıxmaq üçün rəqibinin üzərinə atıldı. Amma Şeydayev onu reallığa qaytarır və tez zamanda agresiv Rusnak anlayır ki, qabağındakı boks onun daha ağıllı və sürətlidir. Üçüncü raund daha qızğın keçdi və bizim boksçu açıq döyüşün şərtlərini qəbul etdi. Nəticədə Fərhad Şeydayev hakimlərin yekdilli qərarı ilə qələbə qazanır.